ki, bu poliklinikada baş həkiməm, atam deputatdır, sən bu poliklinikada işləyə bilməzsən, işləməyəcəksən. Hara müraciət edəsən, sənə bütün qapıları bağlayacağım. Hara müraciət edəsən, bütün ərzələrini cırdıracağım. Kanalımıza müraciət edən Zəngilan rayon sakini Hüseynova Yeganə xanım bildirir ki, o 2015-ci ildən Nərgiz Sabir qızı Rüstəm xanının baş həkim işlədiyi xəstəxanada böyük tibb bacısı işlədiyini, 2017-ci il iyun ayında analıq məzuniyyətinə çıxdığını, 2020-ci ildə isə analıq məzuniyyətinin bitdiyi üçün işə qayıtdığını, oranın baş həkimi Nərgiz xanımın təbibin onu belə işə qəbul etməyəcəyini və onun dediyi şəkildə ərzə yazdığı təqdirdə işləyə biləcəyini deyib. Yeganə xanım məcburiyyət qarşısında qaldığı üçün razılıq verib. Daha sonra ona bir ay işləyib yarım maaş alacağını Nərgiz xanımın dedikdə isə buna etiraz edib Yeganə xanım və bundan sonra onu işdən çıxarıb Nərgiz xanım. Yeganə xanım deyir ki, Nərgiz xanım ona mənim atam deputatdır, sənin üzü və bütün qapıları bağlayacağım dediyini deyir Nərgiz xanımın. Vətəndaş üzünü ölkə başçısı İlham Əliyevə və vitse prezident Mehriban xanım Əliyevaya tutaraq ona kömək olmasını istəyir. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən buradan Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə, Vitse Prezidentimiz Mehriban xanım Əliyevaya müraciət edirəm. Mən Hüseynova Yeganə Qasım qızı, Zəngilan rayon sakiniyəm, ailəliyəm, 3 övladım var. Müvəqqəti olaraq Sabınçı qəsəbəsində məskunlaşmışıq, tibb bacısıyam. 2015-ci ildə Nərgiz Sabir qızı Rüstəm xanlının baş həkim işlədiyi yazıçılar poliklinikasında böyük tibb bacısı işləyirəm. 2017-ci il iyun ayından analıq məzuniyyətinə çıxmışam. 2020-ci il sentyabr ayı analıq məzuniyyətim bitdiyi üçün ərizə ilə Nərgiz xanıma müraciət etdim. Ərzəmin üstü təsdiqlənmədi və mənə bildirdi ki, Nərgiz xanım təbib bizə icazə vermir, kiçik yaşlı uşaqları olanları işə qaytaraq. Ona görə sən bu cür ərzə yazmalısan ki, uşağım xəstədir, mənə icazə verin, 6 aylıq ona qulluq edim. Mən uşağımın tam sağlam olduğunu və bu ərzənin qanunsuz olduğunu bildirsəm də, əks tədirdə mən işə gəlməmiş sayılacağım və İşdən azad olunacağımı mənə bildirdi. Məcbur yazdım. 6 ay ərzində tibb işçilərinin sertifikasiyası kursundan onlayn keçdim, imtihan verdim. 2021-ci il fevral ayı yenidən ərizə ilə Nərgiz xanıma müraciət etdim ki, işə qayıtmaq istəyirəm. Bu zaman Nərgiz xanım mənə ərizədə tarix yerini boş saxla və sənə əvvəlki kimi bir ştat vahidi yox, yarım ştat vahidi işə çıxara bilərəm dedi. Mən etiraz etdim, evə gəldim, sabahsı günü mənə kadrlar şöbəsindən zəng gəldi ki, Nərgiz xanım dedi sizə çatdıraq ki, sən işdən azad olunmuşsan yeganə. Mən Nərgiz xanımın mobil telefonu ilə əlaqə saxladım, mənimlə işləmək istəmədiyini bildirdi. Sabahsı günü poliklinikaya getdim, çünki bəzi sənədlərin surəti mənim üçün lazım idi ki, müvafiq orqanlara təqdim edim. Bu zaman Nərgiz xanım məni görəcək, yeganə sən ilk analıq məzuniyyətindən qayıdan işçim deyilsən ki, sən də onlar kimi maaşsız işə gəl get. Mən etirazımı bildirdim. Bu zaman yanındakı olan ax xalatlılara tapşırdı ki, yeganəni bir daha bu poliklinikaya buraxmayın, girişinə qadağa qoyuram. Və yeganə bunu bil ki, mən neçə ki bu poliklinikada baş həkiməm, atam deputatdır, sən bu poliklinikada işləyə bilməzsən. İşləməyəcəksən. Hara müraciət edəsən, sənə bütün qapıları bağlayacağım. Hara müraciət edəsən, bütün ərzələrini cırdıracağım. Vəkil tutasan, onu da alacağım. Bütün qapıları sənin üzünə bağlı eləyəcəm. Mən 9 aydır ki, maaşımı almıram. Və bu 2520 manat eləyir. Xahiş eləyirəm, cənab prezidentimiz İlham Əliyev, vitse prezidentimiz Mehriban xanım Əliyeva. Mənim maaşımın təmin olunmağında, mənim işimə bərpa olmağımda və yaxud yaşadığım ərazidə mənim işlə təmin olunmağımda mənə yardım edəsiniz. Son ümid yerim siz olduğunuz üçün sizdən artıq dərəcədə xahiş eləyirəm, mənim bu müraciətimə cavab verəsiniz. Çox sağ olun, təşəkkür eləyirəm.